Oğuzun Filfilli kəndi sel təhlükəsi ilə qarşı-qarşıyadır. Belə ki, Qalaçayda baş verən daşqınlar bu kəndə birbaşa təsir göstərir. Buna səbəb isə kəndin Qalaçayın sahilində yerləşməsidir. Bəs təhlükənin qarşısını almaq üçün ərazidə beton bəndi nə zaman tikiləcək? İzləyək. Filfilli kəndi Oğuz rayonunun ucqar yaşayış məntəqələrindən biridir. Qalaçayın sağ sahilində yerləşir. Mənbəyini Böyük Qafqazın yamaclarından götürən çayda yaz-yay aylarında güclü sel daşqınları olur. Bu da kənd üçün təhlükə yaradır. Sakinlərlə də elə həmin çayın yaxınlığında söhbət etdik. Diqqətimizi çay boyunca daş çınqılın artması, körpü ilə çay arasında məsafənin daralması çəkdi. Müqayisə üçün deyə bilərik ki, buradan keçən körpü ilə çayın arasındakı məsafə əgər əvvəllər 6-7 metr idisə, indiki halda 3 metrə çatıb. Bu isə gələcək sel təhlükəsinə ciddi zəmin yaradır. Sakinlər deyir, əvvəlki illərdə kənddən keçən sel əkin sahələrini, pay torpaqlarını yararsız vəziyyətə salıb. Təhlükənin qarşısını almaq üçün ərazidə beton bəndin tikiləcəyi deyilsə də, vədə əməl edilməyib. Qalaçayın təhlükəsi var kənddə. Yuxarıda qədimi 17-ci əsrə aid olan Sürxayxan qalası var, yəni qədimi qaladır. Demək olar ki, bu çay gəlib o qalanın bir səsinə aparıb, bir də möhkəm sel gəlsə, o su kəndin içərisinə girəcək. Qala çay daşması nəticəsində aşağı sahələrimizdə cəmatın pay torpaqlarını aparıb, hələ bu ilki sellərdə heç olmasa 300-400 metrə sahəmizi aparıb. Bətləri qururlar, amma yetərincə deyil. Məsələnin ciddiliyi yerli icra və bələdiyyə orqanlarını da narahat edir. Gördüyümüz Qalaçaya kəndin yuxarısından kəndə tərəf çıxarsa, düşərsə, kəndin, gördüyümüz Filfilli kəndinin haradasa 70-80% ərazisini tamamilə sel suları altında, lilin iri daşların altında qalacaq və kənddə həyat fəaliyyəti tamamlanacaq. Ondan əlavə də böyük kütlə gəldiyinə görə Filfilli kəndi körpünün alt hissəsi də xeyli müddətdə dolmuşdur, qalxmışdır yuxarı. Bəs müvafiq təşkilatlar hansı qabaqlayıcı tədbiri görməyi nəzərdə tutur? Əhalinin müraciətlərini nəzərə alaraq Filfilli kəndi üçün yarana biləcək sel təhlükənin qarşısını almaq məqsədi ilə kəndin şimal hissəsində Qalaçayın sağ sahilində də daş beton bəndin tikilməsi üçün artıq 300 paqometrəlik tikinti üçün layihə smeta sənədləri hazırlanmışdır və bəndlərin tikintisinə yaxın zamanlarda başlanacaq. İnanaq ki, idarənin nümayəndəsinin bizə verdiyi cavab sakinlərə verilən vədin taleyini yaşamaz. Axır ki, bu dəfə bəndin tikintisinə başlanılar. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Oğuz.